Elman iddia edir ki, 25 il əvvəl qızı 7 yaşlı Aniya ölüb və onu Xarkovda bastırıbdı. Leylanı da efirə bağlayın. Leyla, indi Svetanı eşit. İzləyək. Это уже много лет прошло. Ну, как, просто чисто дружеские были отношения. Вот мы с кумовьями, мои кумовья, и они как-то вот больше, но, к сожалению, они погибли. Что вы знаете или что вы помните про Аню? Честно я вам скажу, ну, я даже не помню, как их детей зовут. Я не могу вам этого сказать. Может быть, ей купали, может быть, и вот так нянчились. Это уже, наверное, лет 20 прошло, как они жили. И жюри, я смутно, очень вот их как-то помню. Ну, что вы помните, скажите, пожалуйста. Ну, вот семья, детки, вот мы все время сидели там, вот они приходили, он приходил с детками. Приходил Эльман, Ибрагим был. Сидели, чай пили, дети наши игрались, ну, как-то вот помогали, я помню, ну, тогда были такие более такие сложные, ну, времена, люди приезжие, мы как-то старались помочь друг другу там с продуктами, ну, кто как мог, чем, ну, помогал, поддерживали друг друга, ну, может, я говорю, может, вот, приходилось, может, и купали, ухаживали там за детками. Ну, вот сейчас я не могу даже вот визуально их вспомнить. Ибрагим. А кто он такой? Он был младший. Фух, то ли это был друг, то ли это был брат его. Какой-то родственник был. Они вместе жили? Да. Я помню вот тогда, что мне пришлось вот к ним пару раз ходить домой, относить продукты. Это Эльман сказал, что Аня болела, и поэтому я, увидев это, просто взял ее и похоронил в кладбище около дома. Там есть какое-то такое кладбище? Нет. Этого не было точно. А куда он мог деть Аню? Скажите, что случилось с ребенком? Ребенок умер? Я у вас спрашиваю. То есть вы же там были? Вы же были очевидцем этого дела? Вы же знали Эльмана? Вот поэтому я у вас спрашиваю. Нет. То есть что вы вообще помните? Нет. Очевидцем это 100% я не была, когда ребенок умер. Ребенка, которого, чтобы могли возле дома закопать... Ну, это же маленькая деревня, там бы знали, и это бы запомнилось бы надолго. Такого не было. Это бы все равно бы. И сельский совет об этом бы знал, потому что, ну, все равно же, ну, они жили, они были все равно шик. Это все контролировалось. Ну, жители села, все это ж, ну, нет. Нет, этого не было. Вы знаете, вот почему-то кажется, что они уехали вместе с детьми. Он уехал, и вот Ибрагим, который с ним был, они уехали вместе с детьми. А куда они уехали? Я без понятия. Эштин ми? Ялан ми деди Света? Не ялан деди. Сиз баша düşmədiniz? Of! Siz orada yaşamışsınız, Rus dilini bilmirsiniz. Heç olmasa qalxardınız, ayağa Azərbaycan dilində oxuyardınız orada. Durub mənim üzümə baxırsınız. Mən belə atalar, valla yenə əsəbləşəcəm, tamaşaçı deyəcək ki, əsəbləşirəm. Hay qardaş, siz kimsiniz? Xoş gedəm, hamısı ona reaksiya gözləyirsiniz. Bir adam öz övladına reaksiya vermir. Bu adam ən azından maraqlanmalıdır, deyir o nə deyirdi ki, nə yalandır. Elə bil ki, kartof, nə bilim, bazarda nə alıb, nə satıb, ondan danışır. Bir kənddə belə bir hadisə ola bilməz. Balaca bir kənd idi. Həmən dönəmlər hər şey nəzarət altındaydı. O qız ölməyibdi və Elman bütün uşaqları ilə birlikdə İbrahim də yanında o kəndi tərk edib. Eşitdin mi? Yox, İbrahim məndən qabaq getmədi. Mən bir yerdə yanı getməmişdi. Oh,
Safsi Mariyeli İbrahim'i tapma olmaz. İbrahim sağdı. Boşuna ama xanımın deyilənin bəzi məqamları başa düşür. Zəhmət olsa hündürdən danışın. O xanımın dediklərindən mən müəyyən... Mənə gəl ki, o xanım nəyəsə gizlədərcəsən danışır. Həyatdə oynadıqları yadındadır, gedib gəlməkləri yadındadır, ərzaq aparmağı bir neçə dəfə yadındadır. Çimizdirmək yadında, göz uşaq yalan deməyib Leyla. Çimizdirməyə də ola bilsin. Çimizdirməyib deyə. Deyir, ola bilsin çimizdirmişəm. Yox, Bir dəqiqə qardaş, Elman, xahişim. Çimizdirmək. Elman, bağışda sənə mane olaram, qoy fikrimi deyim də xahişim. Özür istəyir, mane olaram sənə. Deməli, mənə gəl ki, o Sveta ilə Elmanda bir əl birliyi var, bir fikir birliyi var, olub nə baxsa. Ola bilsin ki, yaxın, deyir ki, biz dostluq edirdik. Bilmirəm bu dostluğun altında nə gizlənir. Məsələn, Rusiyada kişi qadın dostluğu altında çox bir anlayış gizlənə bilər. Çimmək, o ikinci məsələ çayda çim şey. İkinci, o dedi ki, əgər sən uşağı aparıb kənddə dəfn eləsəydin deyir, kənd soveti deyir, balaca kənddə hər şeyi bilərdi. Orada nə qazılıb qəbirsandığın böründə, bir balaca təpəcik olsa bilərdilər. Mən elə başa düşdüm ki, sən o uşağı qəbirsandığı aparmamışsan. Aparmış. Və ikinci başa düşdüm, Sveta ilə əlaqələr müəyyən dövrdən sonra kəsilibdir. Niyə kəsilib bilmirəm, amma kəsilib, belə başa düşdüm. Və başa düşürəm ki, Sveta sənlə yaxınlığını bu söhbəti eşitdiyinizə görə müəyyən yaxınlığı gizlədə bilər. Onu heç kim boynuna qoya bilməz ki, sənlə yaxın olub, necə yaxın olub. Yox, heç Sveta gəlib demirəm gəlməyib. Ancaq bizim gəlib yaxınlığımız olur. Necə olur bə sənin yaxın dostların Sveta, İbrahim, sənin uşağının ölümündən bilmirlər. Necə onlara deyir, bizə gəlirdilər, gedirdilər. Açığı mən bayaqdan onu da demək istəyirəm, Elnura xanım. Düzdür, Xoşqana xanım deyir, 5 yaşını yada saxlaya bilməz, amma psixologiyada var bu. 3 yaşdan yuxarı, nadir hallarda, 5 yaşdan 7 yaşa qədər psixotravmatik hekayələr, o cümlədən o qızın danışdığı mövzuda olan hekayələr, o incidilmə ki deyir, müəyyən aspektdə, onlar yadda qala bilər. O deyilən onun beynində yadda qala bilər. Sonralar isə yada salanda, soruşanda bu barədə fikir deyə bilər. Bu cür götürsək, Leyla bəlkə nəyəsə səhv deyə bilər. Amma o dərəcədə qurama söhbəti oxşamır Leylanın söhbəti. Niyə? Nə düşünürəm mən? Məntiq zənciri budur. Bu insan heç kimə yaxınlarına deməyib ki, bu uşaq ölüb. Deməli, mənim nəsə gizlətdiyim bir şey var. Əlbəttə. O gizlətdiyim məsələ, Leylanın dedikləri, Svetanın yarımçıq danışıqları, mən şübhələrim artır. Ki, qızı hansı formada zədələyib, ölübsə, qəsdən öldürməyib bəlkə. Sonra hara gizlində dəfn edibsə, belə yalanlar danışır. O mümkün deyil. Bu mənim fikrimdir. O mümkün deyil. Demirəm, bu ittiham deyil. Əgər o qız xəstəlikdən ölsəydi, ən azından Sveta ilə İbrahim onu bilərdi. Xəstəlikdən ölsəydilər. Demək, o nə eləmişsənsə, sən eləmişsən. Elman, o qız o kənddə deyil. Bax, bunu mən sənə deyirəm. Ola bilər. Biz indi Ukraynaya getməyə qoymayırıq. Amma mən burada nə qətibiyə, nə sənə söz vermirəm. Çünki ikiniz də mənim üçün eyni. Eynisiz. İkiniz də məsuliyyəti dərk etməyən, ikiniz də, belə deyək, övladınızı düşünməyən valideynsiniz. Amma mən burada tamaşaçıların qarşısında söz verirəm ki, mən o Ukraynaya gedəcəm. Sağ olunuz. Allah qorusun. 5 gün gec, 5 gün tez. İndi müharibə gedir orada, indi Xarkovda. O gün mənə bizim azərbaycanlılarımız dedi, hətta mən onu oxudum burada ki, gəlmə bacı, səsləndirdim fikirlərini. Amma o uşaq, bax burada adım kimi əminəm, sən onu qəbirsanlıqda bastırmamısın. Mən demirəm uşağı, bəlkə başqa bir yerdə bastırmısan, amma o kənddə, o məzarlıqda yoxdur Elman. Ola bilər yaxındadır. Sən bilirsən ki, biz ora gedə bilməyəcəyik. Sən bilirsən ki, biz getsək də onu orada tapa bilməyəcəyik. Çünki o bizim Azərbaycanlımız dedi. Dedi, orada yer yerindən oynayıb, hər şey darmadağındır. Güya ora gələndə orada qəbir mi tapacaq, Elman? O qızın sağ olmamalı. Yəni, sən bunu biləsən ki, bu yoxdur. Yalan danışırsan, Elman. Sadəcə mənim beynim... Mən yalan danışırım. Yalan danışırsan. Nə olub, nə tər olub, elə onu da. Heç nə də olmayıbdır. Onu da sən aparıb bastırmamısan, bilirsən indi orada çox gözəl hər şeyi düşünmüsən, planlaşdırmısan, əla. Amma mən burada deyirəm ki, 5 gün gec, 5 gün tez, ora mən gedəcəm.
Xoşqədəm xanım, Michael Corleone obrazı öz qohumuna deyir. Deyir, mənim təfəkkürümü deyir, təhqir etmə. Mənim məntiqimi təhqir etmə. Elman, sən bizim adi insan məntiqimizi təhqir edirsən. Əgər mən ölən adam ölübsə, deyərəm qohumuma ki, ölüb. Əgər mənim gizlətdiyim bir şey yoxsa, deyərəm, ay qardaş, bu öldü, ay bacı, bu öldü. Yox, Azərbaycanın gələnini soru deyil. Necəyən, sən demirsən onlara ki, göndərmişəm Azərbaycana axı. Orada olan da bir dəfə qızının qəbrinin məntiqimizi təhqir eləmə, xayiş eləm. Məntiqi təhqir, bir dəfə evladının üstünə getməmisən, onu xatırlamamısan. Yaddaşsızlar ayrı şeydir, məntiqsiz ayrı şeydir. Əgər xəstəlikdən ölübdürsə, siz dediyiniz kimi, niyə getmirdin qızının qəbrinin üstünə? Mən onu biraz elə bir, neçə gündən sonra mən Azərbaycana gəldim da. Neçə gündən sonra gəldin? Təxminən 15 gündən sonra. Gizlətməyin mənası nə idi? Məntiqi nə idi? Məntiqimizi təhqir eləmə, Elman. Yaxşı, gəldin 15 gündən sonra qardaşına zəng eləyib, deyərdin ki, uşağım ölübdür, orada da bastırmışam. Get onun üzərinə bir dənə, bir daş qoy. Üstünü götür, bir şey qoy. Niyə demədin? Niyə? Çünki yox idi orada qəbir. O vaxt telefon yox idi axı. Nə ilə də onun məndə? Ay şeydə. Sən gecə ilə onu dəfn eləmisən böyük ehtimalla. Ay qardaşına ölən balasını qardaşına zəng eləyib demir ki, qardaş mənim başıma bu iş gəlib, evladım ölüb. Bilirsiniz, sağ olmağı ilə. Bunu deməyən adamla nə gözləyirsən ki, zəng eləyib deyəcək ki, mənim evladımın üstünü götürür. Elnur xanım, sağ olmağı 7 yaşlı azərbaycanlı qız öz dilini bilən, tutaq ki, verilib bir ailəyə, məsələn də. Bugün onun neçə yaşı varsa, sağdırsa, bu efirə mütləq baxır. Mən inanmıram xaricdə yaşayan Azərbaycan nadir insanlar ki, Xoşqədəm xanımın efirini izləməz. Azdan çoxdan xəbərlər var, ən azı. Əgər o qız sağ olsa, böyük qız olsa, Leyla ilə təxmini yaşlı qız olsa, bir dəfə bir səs çıxardardı. Xoşqədəm xanım elə adamlar çox sürətlə tapır. Yəni sağ olmağa ehtimalı çox aşağıdır. Yəni çox aşağıdır. 1%-dən də aşağıdır bəlkə belə. Çünki Suquyevdən mənim stentaklarım var. Məktəbdən çıxardıb kim məlum olsun. Bax, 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 Qatbi xanım. Deməli bu sağ deyilsə, deməli bu qəbristanlığa aparılsa bilinsə, bilinərdi. Bilinməyibsə, bu öldürülübsə, o ətrafda basdırılıbdı. O yaxın yerdə gecə ilə heç kim görməsin deyə. Yəni axtarmaq lazımdır. Əgər axtarış olacaqsa nə baxsa. Elman, sağ olsaydı, mən deyən olardı. Sən onu doğrudan xəstəlikdən ölsəydin, o mən deyən olardı. Burada stentakta var. Özü xəstələndi. Xahiş eləm, məntiqimizi, mən axırınca sənə deyim. Məntiqimi zorluyorsan, sən mənim məntiqimi... O qəbirsanlıqda yoxdur. Orada olmayacaq 100%. O qəbirsanlıqdadır. Yoxdur orada. Oracan apara bilməzdin, Elman. Oracan apara bilməzdin. O da sənin Svetan, gördüyün gibi.